bütün bu rəqəmlər düzülüb qabağıma. Ölüm günü, ad günü, ölüm günü, ad günü. Doğruzəli mənim, təkcə talışların yox, bir Azərbaycan xalqının bir qəhrəmanı kimi tarixə düşdü. Allahümmə, səllə Allahümmə, və aleyhümmə. Dedilər ki, o parkın axırı dənizdir. Eşidən kimi özümü məcbur elədim ki, tək-tənha gedim dənizin kənarına, orada oturdum xeyli. Sonra adət elədim, tez-tez gedirdim, otururdum, Xəzəri anırdım, uşaqlarımı, yoldaşımı, Lənkərana gedirdik. Çünki bu hökumət özünün nə qədər çirkin və nə qədər səviyyəsiz olduğunu bütün çılpaqlığı ilə göstərdi. Bəlkə bu faciə baş verməsəydi, mən də indi Azərbaycanda yaşayacaqdım. Niyə belə oldu mənim taliyim axı, nə eləmişdin o səlik? Amma mən inanmış bilirəm ki, xıdaman deyəm, xəlləq anam səysə bərhəqqi, əv heç vaxt ki, zulümü becazı onu bağatır inşallah. Allah, Allah zülümkərə lənət eləsin. Allah, Mursəli mənbəlimin yerini cənnətli qirəsin. Gedənə bax, gedənə. Ağlaya ağlaya düşdüm yollara, yaray Rusiya. Yar bağrını yaralı